Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Xalq artisti Səməd Səmədov son mənzilə yola salınıb. Axşam az haber verir ki, müğənninin nəşi dəfn olunmaq için Yasamal qəbristanlığına aparılıb. Onunla vidalaşmağa gələnlər arasında sənət dostları da yer alıblar. Mərhumun sənət dostu Əli Mirəliyev bildirib ki, Səməd Səmədovla uzun illər dostluq ediblər. Səməd çox yaxşı insan idi, gözəl səsi var idi. Özünə məxsus oxumaq üslubu var idi. Biz onu heç vaxt unutmayacağıq, deyə Cavanşir Quliyev Səməd Səmədov haqqında danışarkən deyib. Mərhum sənətçinin oğlu media nümayəndələrinə çəkiliş etmək üçün imkan verməyib. O, media nümayəndələrinin qəbristanlığa buraxılmasına icazə verməyib. Qeyd edək ki, Səmədov 74 yaşında ötən gün vəfat edib. O, bir neçə gün əvvəl koronavirusa yoluxub və xəstəxanaya yerləşdirilib.